Müharibə veteranlarına verilən müavinətlərin artırılması növbəti islahat paketlərinə nəzər alınacaq. Pravda.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov əmək haqqları, müavinət və təqaüdlərin artırılması ilə bağlı keçirilən brifinqdə deyib. O bildirib ki, hazırki sosial paket daha çox şəhər əlilləri və müharibə əlliyi olan şəxslərə hətdir. Müharibə veteranlarının verilən müavinətlərin artırılması isə növbəti islahat paketlərinə nəzər alınacaq.